Dostlar salam. Bugün size qoyunçuluqda qazancın harda olduğunu, necə formalaşdığını danışacağım. Burada heç bir təxmini rəqəm yoxdur. Hər şey real hesablamadır, əllə aparılıb. Birinci hissədə bordaq modelini, ikinci hissədə isə ana qoyun modelini danışacağım. Hər biri üçün yazılı video hazırladım. Hazırsınızsa başlayaq. Bordaq toğlu. Dostlar, bura diqqət etmək lazımdır. Gördüyünüz kimi mən toğlu dedim, quzu yox. Yəni 8-11 aylıq arası böyümüş, süd-əmər dönəmini keçmiş, satış qiymətini əmlik quzu kimi yox, toğlu kimi hesablanan. Niyə? Çünki birincisi, aldığın zaman bəri başdan kilo qiyməti olaraq əmlik quzu nisbətinə görə ucuz alıb qazanmış olursan. İkinci də zaman baxımından, yəni körpə quzuya məcbur 6 ay baxmaq lazım olduğu halda, bu yaşda olanlar isə 3 ay bordaq dönəmi kifayətdir. İzahı da budur ki, artıq bu quzular, yəni toğlu dönəminə keçənlər, böyümə aşamasında deyil, kökəlmə dönəmindədir. Bir izləyici məndən soruşmuşdur ki, 12.000 manatım var, bu pula 250 manatdan quzu alıb baxsam, qazanaram-mı? Mən buna yox deyirəm və yazılı olaraq göstərirəm ki, 250 manata alacağın quzu süd dönəmində və qiyməti bahalıdır. Lakin 280-320 arası, yəni ortalama 300 manat götürsək, aldığın heyvanın artıq canlı ağırlığı 40-45 kilo arası var. Əsl bordağa bağlama, kökəlməyə gedəcək zamanıdır. Mən sizə düzdür 3 ay baxım hesablama aparmışam, ancaq əminliklə vurğulayıram ki, yaxşı baxsan və alış zamanında gəlimli heyvanlar alsan, bu maliyyətlə bu qazancı 2 ayda əldə etmək olar. Və beləliklə ildə 4 dövriyə edə bilərsən ki, bu da il ərzində çox gözəl bir qazanc əldə etməkdir. Beləliklə dostlar, keçək bordaq quzu hesablamalarına. İkinci hissə ana qoyun model sistemidir ki, keçmədən öncə vacib məqamları bildirmək istəyirəm. Belə ki, qazancın sirri alış vaxtı və sezon yemidir. Arpa və yoncanı və digər ot, saman rasyonunda nə olacaqsa, sezonunda ucuz almazsansa, qazanc yarıya düşə bilər. Bu sadəcə mənim göstərdiyim sistemlərə deyil, bütün növ heyvandarlığa aiddir. Keçək ana qoyun model sisteminə. Burada da say olsun deyə qoyun 6 qapıya deyil, 2 ildə 3 dəfə doğum reallaşdıran və bala faizi 120%-ə verimlilik olan bir sistemin hesabını göstərəcəm.
bu bala faizi 2 ildə 3 doğum, bu barədə də sonra başqa bir video hazırlayacağım sizlər üçün. İndi əvvəl dediyim kimi və bordaq quzuda olduğu kimi ana qoyunun qazancı yazılı hesablamalarına baxaq. Final olaraq deyirəm ki, bəli, qoyunçuluq gəlirli bir sahədir. Amma hesab aparana, sistem qurana, sezonu bilənə, yem və bala faizini düzgün idarə edənə, bir də ən önəmlisi səbr edib geri addım atmayana, bu heyvana bərəkət Allahdan var. Mənim hesablamalarım 100% realdır. Əgər bunları tətbiq etsən, sən də bu rəqəmləri əldə edə bilərsən. Mən də yeni başlamışam, amma 1-2 video çəkib bəz etmək fikrim yoxdur. Allahın köməkliyi ilə, sizlərin də videolarıma dəstəyinizlə davam edəcək. Dostlar, düşünməyin ki, bu kanaldan nəsə qazanıram. Həftədə bir video çəksəm də belə, hesablamalarıma görə heç bir ildə belə kanal monetizə olası deyil. Amma mən hər işimdə olduğu kimi bu işimdə də pəs edəsi deyiləm. Bir qəpik qazanmasam da belə mən bu kanalı açmama səbəb dünyanın hər yerində var. Amma Azərbaycanda yoxdur deyə açdım. Və düşündüm ki, bəlkə də başqalarına bir ön ayaq olaram. Bəlkə bu sahədə məndən çox bilən biri var. Belə bir kanal açar, məndən də çox bilgilər verər, xalqımıza və millətimizə faydası olar. Budur mənim niyyətim. Sizlərdən xahişim də odur ki, şərhlər yazarkən diqqətli olaq. Bu kanal nə siyasi deyil, nə dini deyil, nə də digər sahədə. Sadəcə kənd təsərrüfatının bir hissəsi olan qoyunçuluq kanalıdır. Baxdığınız üçün təşəkkür edirəm. Növbəti videolarımızda görüşmək ümidi ilə xoşça qalın.